Sağ olun, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Səs televiziyasında gündəmin növbəti buraxılışı efirdədir. Xatırladım ki, verilişimiz canlı olaraq yayınlanır. Bugün biz Azərbaycanda, bölgədə, eləcə də dünyada baş verən önəmli siyasi hadisələri müzakirə edirik. Studiyamızın qonağı isə Milli Məclisin deputatı Ceyhun Məmmədovdur. Ceyhun müəllim, xoş gördük. Xoş gördük. Xoş gəlmisiniz. Xoş gördük. Ceyhun müəllim, bugün biz bir çox mövzular var ki, müzakirə edəcəyik. Azərbaycanla bağlı, Xankəndi ilə bağlı, sərhəddə baş verən gərginlik. Amma son iki gündür dünyanın diqqət mərkəzində olan bir məsələ var. Dünya mediası bundan yazır, dünya mediasının manşet xəbərləri bundan yazır. Rusiyada təyyarə qəzası baş verir və bu qəzada Wagner'in rəhbəri Prigojin, yəni vaxtilə Putinə yaxınlığı ilə seçilən Prigojinin qətli məsələsi, onun ən yaxın adamları ilə birlikdə təyyarə qəzasında öldü. Sonradan bunun Putin tərəfindən cəzalandırıldığı deyilir. Bəzi mənbələr, bəzi ehtimallar onun üzərinə dayanır ki, bunu qərb tərəfindən bu sui-qəsd törədilib. Hər halda ehtimallar var, versiyalar var, amma Prigojinin ölümü təsdiqlənib. Düzdür, onun ölmədiyi xəbərlər də yayılıb. Yəni, hər halda bir hadisə ətrafında müxtəlif versiyalar, xəbərlər var. Və suallar da var ki, Prigojin niyə qiyam vaxtı öldürülmədi, niyə məhz ölüm vaxtı bugün seçildi, niyə Afrikadan qayıdanda? Bu mənalar var, suallar var. Sizin fikriniz nədir, düşüncəniz? Bu hadisə haqqında hesab edirəm, dəqiq fikir söyləmək üçün gərək proses tam araşdırılsın. İndi Rusiya prezidentinin yəqin ki, açıqlamasını siz də gördünüz. Yəni, Rusiya tərəfi rəsmi şəkildə bildirdi ki, bu məsələ ilə bağlı araşdırma aparılır və əgər hesab edirəm, obyektiv və dəqiq araşdırma aparılarsa, daha dəqiq və konkret bilgilər veriləcək. Amma burada məsələnin mahiyyəti ilə bağlı hesab edirəm, bir neçə məsələnin üstündə biz durmalıyıq. Birinci, bugün Rusiya Afrikada fəal bir iştirakçı kimi proseslərə qoşulub. Yəni, bugün artıq Qərb, xüsusilə Fransa, bir sıra ölkələr Rusiyanın Afrikada fəaliyyətindən və onun orada davamlı müxtəlif əməliyyatlar keçirməsindən ciddi şəkildə narahatdırlar. Yəni, baxın, yəni Nigerdə bu son proseslər, Burkina Faso və digər ölkələrdə ki, proseslər gedir. Və əlbəttə, yəni, Wagner əvvəlki dövrdə Liviyada da peyda olmuşdu, bəzi ərəb ölkələrində, ümumiyyətlə, onun çox geniş bir fəaliyyət dairəsi var, biz bunu hər birimiz bilirik. Və o baxımdan birinci ehtimallardan biri odur ki, burada hansısa bir ona qarşı yəni müəyyən dairələr tərəfindən sui-qəsdin həyata keçirilməsi mümkündür. Yəni bir terror hadisəsi kimi hesab edirəm ki, mən bu ehtimal nəzərdən keçirilə bilər. Yəni o öz fəaliyyəti ilə Afrikada bugün həyata keçirdiyi əməliyyatlarla bir sıra dövlətlərin də oradakı maraqlarının həyata keçməsinə mane olurdu. Bu bir ehtimaldır. İkinci məsələ, mən düşünürəm ki, onun bir müddət bundan əvvəl atdığı addımlar asanlıqla bağışlanacağı addımlar deyil. Yəni, o çox kobud səhvlər etmişdi və Rusiya dövlətinin də, ümumiyyətlə, ölkə başçısının da nüfuzuna xələl gətirən çox ciddi bəyanatlar vermişdi, həm də addımlar atmışdı. Və gözlənilən o idi ki, o hansısa bir dövrdə cəzalandırılacaq. Əslində, insanların gözlənilən o idi ki, o daha tez bir müddətdə cəzalandırılacaq. Amma sonradan onu biz Sankt-Peterburqda gördük, hətta bəzi şəkilləri gördük. Hesab edirəm ki, yəni bu bir səhvi yanaşmadır ki, o vaxt demək ki, həmin anda əgər belə bir fikir var idisə, cəzalandırılmalıdır. Mən düşünürəm ki, həmin vaxtda bunun edilməsi düzgün olmazdır. Və burada ehtimallardan da biri odur ki, məhz o düşünürəm ki, son vaxtlar onun ümumiyyətlə hakimiyyətə qarşı, dövlətə qarşı bir sıra məsələlərdə
üsyan etdiyi və direniş göstərdiyi açıq özünü büruzə verirdi. Və ola bilər ki, o hansısa bir tapşırıqları yerinə yetirilmədiyinə görə və eyni zamanda yenə də müəyyən problemlər yaratdığına görə onun aradan götürülməsi bir zərurət kimi meydana çıxmışdı. Yəni, çünki dövlət siyasətində, bilirsiniz ki, ayrı-ayrı dövlətlərdə zaman-zaman belə hallar və belə məsələlər baş verir. Üçüncü zəif ehtimal isə burada qəza məsələsidir. Yəni, bu ən zəif ehtimallardan biridir ki, bu ola bilsin ki, qəza olsun. Amma yəni, ən yenə də deyirəm, zəif ehtimallardan biridir, amma yenə də ola bilər. Və burada maraqlı məsələlərdən biri odur ki, bilirsiniz ki, hadisə baş verəndə S-300 raketindən istifadə ilə bağlı müəyyən fikirlər dövrəyə buraxıldı və bu çox geniş şəkildə müzakirə olundu və hətta bununla bağlı müxtəlif fikirlər də səsləndirildi. Ona görə burada amillər həddindən artıq çoxdur. Və bir daha onu qeyd etmək istəyirəm ki, əgər dəqiq araşdırma aparlarsa, o zaman bu hadisənin tam təfsilatı ilə ortaya çıxacağı istisna olunmur. Amma bütün hallarda mən yenə də onun xüsusi vurğulaması istəyirəm ki, yəni dövlət işində işləyən, dövlət içində dövlətin apardığı siyasətə mane olan şəxslərlə bağlı zaman-zaman belə addımlar ayrı-ayrı dövlətlərdə də atılıbdır. Yəni burada əslində mən həm də Qərb-Rusiya qarşı durmasının təsirlərini, izlərini açıq-aydın görürəm və bugün mən yenə bir davam Afrika məsələsinə qayıtmaq istəyirəm ki, orada da çox ciddi proseslər gedir. Ceyhan, burada bir də diqqət çəkən məqam nədir? Yəni, Putin öz rəqiblərini və yaxud da Putin o qara siyasında olan insanları zərərsizləşdirmək üçün yəni, ya zəhərlənmək, ya da misal üçün də haradasa bir oğlu silahdan istifadə edib öldürmək, yəni müxtəlif isə bu sanki bir nümayişkaranı şəkildə bu oldu. Deyək ki, Prigojin öz yaxın ətrafı ilə təyyarədə olarkən nümayişkaranı şəkildə, belə deyək də, qəza deyilər, öldürüldü. Bu da diqqət çəkilmək. Bilirsiniz, indi mən yenə də o məsələyə gəlirəm ki, bugün Rusiyanın daxilində çox ciddi gərginlik var. İkinci, biz nəzər almalıyıq ki, hər bir müharibənin çox amansız qanunları var. Yəni, bugün əslində yəni, biz çox ehtimallar səsləndirə bilərik. Bunlar daha çox ehtimal və ola bilər bu ehtimallardan hansısa biri də həqiqətdir. Amma reallıq ondan ibarətdir ki, yəni, bu həm də Rusiya daxilində müqavimətə meyilli olan, hazırda aparılan müharibəyə qarşı çıxmaq istəyən şəxslərə də bir mesajdır əslində. Yəni, bu mesaj ondan ibarətdir ki, burada geri yol yoxdur. Əgər kimsə, hansısa bir şəxs belə addım atarsa, ona qarşı ən amansız addımlar da atılacaq. Əslində, indi bu ehtimal nə qədər dəqiq olmağından asılı olmayaraq, mən hesab edirəm ki, burada da çox ciddi mesajlar var və müxtəlif təhlükəsizliyi hərbi strukturda çalışan insanlar da artıq anlayırlar ki, onların başqa yolu yoxdur. Çünki bilirsiniz, uzun müddətli mediada, müxtəlif xarici mətbuatda, yəni hakimiyyət daxilində müxtəlif çəkişmələrin olması, generalların narazı olması, kiminsə bağlı fikirlər var. Yəni, amma bu onu göstərir ki, əslində həm də ehtimal olsa da, onu göstərir ki, yəni hətta ən yaxın, hətta Rusiya üçün önəmli bir təşkilatın rəhbəri də çox amansız formada cəzalandırıla bilər. Yəni, bu mesaj da mütləq burada var. Vaqnerçilər Ukrayna savaşında Rusiya tərəfdən ön cəbhədə döyüşən əskərlər idi. Və bu hadisələrdən sonra yəqin ki, bəzəri Vaqnerin ləv olunacağı, hər halda o yuxarı idarə, o elit təbəqəni də dəyişəcək söyləyənlər var, amma hər halda Ukraynadakı savaşan da taleyinə təsir göstərən bir hadisədir. Necə düşünürsünüz? Ya, Ukrayna ilə bağlı prosesdə bilirsiniz ki, artıq Wagner müəyyən mənada prosesdən uzaqlaşdırıldı. Yəni, hər halda rəsmi məlumatlar belə oldu ki,
Bilirsiniz ki, son onun üsyan hadisəsindən sonra Rusiya Müdafiə Nazirliyi açıq aydın oradakı şəxslərə və Wagner'in tərkibində olan döyüşçülərə müraciət etdi və həm silahın, həm də yəni özlərinin Müdafiə Nazirliyinin silahlı qüvvələrinin tərkibinə keçməsi ilə bağlı müəyyən çağırışlar oldu. Əslində bu son proseslərdə, bəli, müharibənin ilk fazasında Wagner çox fəal şəkildə iştirak edirdi. Amma siz sonraki proseslərə baxanda artıq əgər Prigojin Ukraynada idisa, artıq o Ukraynadan Belarusiya getdi. Oradan biz onu Afrikada peyda olduğunu gördük. Yəni artıq Ukrayna bağlı müharibədə yəni konkret olaraq yəni Wagner'in xüsusilə də Prigojinin iştirakı son hallarda yox səviyyəsində idi. Ola bilərdi hansısa indi müəyyən qruplar, hansısa muzlu dəstəsi, amma bunlar hamısı Müdafiə Nazirliyinin vasitəsi ilə idarə olunurdu. Amma əlbəttə, yəni bu və ya digər formada, yəni belə bir hadisənin baş verməsi proseslərə təsirini göstərir. Yəqin ki, mən düşünürəm ki, növbəti günlərdə bu məsələ ilə bağlı addımlar atılacaq. Yəni Wagner'in rəhbəri kim olacaq, bəlkə də artıq həvalə olunubdur. Yəni və bununla bağlı müəyyən proseslər gedir. Bu Prigojin mövzusu üzərində çoxdandır. Bu sonuncu sualını sonra digər mövzulara keçəcək. Yəni Prigojinin taleyini yaşayan, bunu oxşar taleyi yaşayan Azərbaycanda Sürət Hüseynovu, yəni Azərbaycan mətbuatı belə bir xəbərlər, bunu bu oxşarlıq belə deyək də, o ikisi arasında bir oxşarlıq da var deyirlər, yəni taleləri hansı oxşardır. Siz necə düşünürsünüz? Bunda bir oxşarlıq var. Bilirsiniz, bizim yəni, qiyamçıların sonu hamısı belə bəli, yəni bilirsiniz, burada indi bəzən bizdə də yəni belə, mən o fikrinə razı deyiləm, bəzən bilirsiniz çox primitiv müqayisələr aparılır. Yəni üsyan mənasında hə, amma bunlar ayrı-ayrı şeylərdir. Yəni Sürət Hüseynov o dövrdə müəyyən xarici qüvvələrin əli ilə hakimiyyətə gəlməyə çalışırdı. Yəni onun müqaviməti biraz fərqli bir məsələ idi. Yəni söhbət ondan gedir ki, yəni burada paralelə baxın. Prigojin Putinin ən yaxın adamlarından biri idi. Amma Sürət Hüseynov o dövrkü AXCP-nin ən yaxın adamlarından biri deyildi axı. Yəni bu tamam fərqli məsələdir. Wagner'i kim yaratmışdı? Rusiya dövləti yaratmışdı. Və Wagner'e kim bir vasitə rəhbərlik edirdi, baxırdı? Rusiya dövləti və Rusiyanın təsir qurumları. Yəni bu kontekstdə biz onları müqayisə edə bilmərik. Yəni burada yəni Sürət Hüseynovun ümumiyyətlə indi dünyasını dəyişdi, Allah rəhmət eləsin. Nə potensialı var idi, nə gücü vardı, nə də yəni sadəcə həmin ərəfədə ondan istifadə edərək hakimiyyətə devirib açıq danışaq, Rusiya meyilli hansısa bir şəxsin gəlməsi məsələsi vardı. Onun da qarşısına bax, o Öndər Heydər Əliyev aldı. Amma Wagner'in məsələsi tamam fərqlidir, amma mən ona gəlirəm ki, bilirsiniz, yəni ümumiyyətlə yəni bu proseslər də onu göstərdi ki, indi yəni hesab edirəm bu çox acı bir təcrübə oldu. Həm Rusiya üçün də. Yəni bugün misal üçün Amerikanda buna bənzər bir hansısa bir təşkilat var, amma onlar daha professional formada bu işə həyata keçir. Ona görə burada yəni bu kimi məsələlərdə aparıcı rolu dövlətin oynaması, yəni dövlət qurumlarının öndə olması çox önəmlidir. Yəni əgər dövlət qurumu varsa, dövlət təşkilatı varsa, bu işləri daha yaxşı olar ki, dövlət özü həyata keçirsin. İkinci bir məsələ isə, mən hesab edirəm ki, indi mətbuatdan bizim əldə etdiyimiz məlumat onu göstərir ki, Prigojin iş adamı olub. Mən hesab edirəm, bu mənim şəxsi fikrimdir. Yəni, iş adamının gəlib belə bir struktura rəhbərlik etməsi, bu, yəni, düzgün yanaşma deyil. Həm də bir sual yaranır. Əlbəttə ki, yəni, hətta mən açığı biraz da təəccüblə belə bu proseslərə baxırdım ki, yəni, necə, yəni, bu boyda bir iş, belə bir emosional, idarə olunmaz, səviyyəsiz adama həvalə edilir. Yəni,
onun o bəyanatları bir ara TikTok'da, evet, bütün sosial şəbəkələrdə bir fenomene çevrilmişdi. Hamı ona ələ salırdı, o söyürdü hamısını, batırırdı, evet, özü en ən formada. Ona göre de burada yani peşekar mütəxəssisin ve bir de bu kimi məsələlərdə dövlət ədəbini, dövlət ərkanını bilən adamların olması çok önəmlidir. Yani bu adam o özünü artık gördü ki, buna önem verirlər, pul var, texnika var, bu artık başladı başka iddialara düşməyə. Eğer onun yani o dediğimiz kriteriyalar, meyarlar olsaydı, o belə proseslərin əleyhinə getməzdi. Yani o artık özünü əvəz olunmaz, Ukrayna müharibəsinin taleyini həll edən, hətta Rusiyada ən yüksək vəzifələrə layık bir şəxs kimi görməyə başladı və sonra da faciəyini qurtardı. Ceyman, biraz önce dediniz ki, Rusiyanın daxilində də bir parçalanma var, xüsusilə siyasi elitada fikir ayrılıqları var. Belki de bu savaşın bitmesini isteyen de qüvvələr var orduda və yaxud da gələ Putin ətrafında. Bu baş veren hadiseler o çatlara getirecek, genişlendirmeyecek. Putin başka nasıl təhlükələr gözləyir? Yox, mən indi o fikirləri biz tez-tezleştirik. Yani birinci nəzər almalıyıq ki, Putin təcrübəli təhlükəsizlik orqanının əməkdaşıdır. Putin elə bir sistem qurub ki, o sistemdə heç kim əlavə heç nə edə bilməz. Yəni, mən o daxildən narazılıq qalxacaq, daxildən kimsə üsyana qalxacaq, daxildə parçalanmalar olacaq, o ehtimalların heç birini mən hazırda görmürəm. Yəni, nə qədər ki Putinin hakimiyyəti güclüdür, nə qədər ki o bütün sahələrə nəzarət edir və bütün sahələri nəzarətində saxlayır. Yani onun hansısa yani bu mənada, bu kontekstdə o daxildə proseslərin getmək ihtimalı çox zəifdir və bir də biz onu da nəzər almalıyıq. İndi bəzən bu müzakirələr aparılır. Rusiya xalqının özündə də, Rusiya orqanlarının özündə də kifayət qədər şovinist insanlar var. Yani bəzən bizə belə bir mənzərə yaradılmasına çalışır ki, göya Rusiyada hamı narazıdır, göya Rusiyada hansısa bir parçalanma var. Yani Rusiyanın daxilində məsələ fərqlidir. Rusiya mediası insanların beyninə təsir etmək üçün çox fəal bir iş aparır və eyni zamanda da aidiyyatı qurumlar bu proseslərə çox ciddi bir formada nəzarət edir və əgər kimsə hazır ki həyata keçirilən siyasətə etiraz edersə, onun da sonu Prigojin kimi olacaq. Başqa orada mümkün deyil var. Bir müddət öncə Putin'in Türkiye səfər edəcəyi ilə bağlı xəbərlər yayılmışdı. Sonradan herhalde təhlükəsizlik məqsədləri de Putin'in ölkədən çıxmasına belə deyil, yəni ya özü tərəfən ya da herhalde bu baş vermir. Bu görüşün ama baş tutacağı deyil. Çünki Cənab Erdoğan son müsahibəsində dedi ki, biz Putin'le görüşəcəyik. Yəni, böyük ehtimal Cənab Erdoğan Rusiya səfəri gözlənir. Bundan öncə də Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan'ın oraya gedəcəyi ilə bağlı xəbərlər var idi. Hər halda iki liderin görüş öncəsi hansı məsələlər müzakirə olunacaq, bu nazirlərin görüşündə əvvəlcə müzakirə ediləcək. Putin-Erdoğan görüşdə diqqətlə belə deyək ki, izlənilir ki, bu görüşdə hansı məsələlər müzakirə olunacaq. Yəqin ki, burada Ukrayna savaşı ya da taxıl dəhlizi məsələlər müzakirə olunacaq. Azərbaycanın da belə deyək, maraqlandıran tərəfləri var ki, çünki burada böyük ehtimal Qarabağ məsələsi, Xankəndindəki son gərginlik, separatçıların oradan çıxarılması, eyni zamanda Zəngəzur məsələsi, bütün bunlar da yəqin ki, müzakirə olunacaq. Bu görüşdən gözləntilər nə deyəcəyim mən? Müsbət nəticə verəcəkmi? Yani burada bilirsiniz ki, bugün son proseslerle bağlı Putin çok ciddi şekilde təhlükəsizlik qaydalarına ve normalarına əməl edir. Ve hansısa bir ölkə uçmaqda bu müəyyən bir təhlükələr yarada bilər. Yani o baxımdan bu kimi məsələlərdə ehtiyatlı yanaşma təhlükəsizlik baxımdan önəmlidir ve ona göre ben düşünürüm ki, elə bu yəqin ki yenə də Rusiyada və yenə də yəqin ki ənənəvi yəni Şimali Qafqazda bir görüş keçiriləcək. Birinci düşünürəm ki müzakirə olunacaq ən önəmli məsələlərdən biri odur ki Rusiya
Türkiyə müzakirələrində ana xətti müharibənin sona çatması məsələsi duracaq. Yəni müharibənin bitməsi. Çünki əslində Rusiya-Ukrayna müharibəsinin davam etməsi bütün dünyaya çox ciddi şəkildə təsir edir. Və hətta mən sizə deyim, dünyanın bir çox ölkələri açıq deməsələr də artıq müharibənin bitməsi üçün addımlar atırlar və çağırışlar edirlər və müəyyən müzakirələr aparırlar. Çünki qarşıda yenidən qış gəlir və getdikcə də müharibənin davam etməsi bir mənalı olaraq yəni Türkiyə iqtisadiyyatına da çox ciddi şəkildə təsir edir. Yəni bu bir mənalıdır. Bugün bütün dünyamız bu müharibədən çox ciddi əziyyət çəkir. Burada ikinci müzakirə olunacaq məsələ taxıl sazişidir və düşünürəm ki, taxıl sazişi ilə də bağlı müzakirə aparılarkən Türkiyə çalışacaq ki, bu sazişin yenidən müddəti uzadılsın. Amma burada görünən odur ki, Ermənistan, daha doğrusu Rusiya formatı dəyişmək istəyir. Bilirsiniz ki, hazırda müzakirə gedir. Yəni burada Qətər, Rusiya, Türkiyə yəni və eyni zamanda bu sazişin bərpa olunması üçün Rusiyanın müəyyən şərtləri var. Xüsusilə də onların kənd təsərrüfatı məhsulları ilə bağlı çox ciddi problemlər yaşayırlar və onunla bağlı Putin öz münasibətini ortaya qoymuşdu və taxıl sazişinin uzadılmaması növbəti aylarda və illərdə dünyamız üçün çox ciddi ərzaq problemi yaradacaq. İndi burada müzakirə olunur ki, Qətər hansısa dövlət vasitəsilə Afrika ölkələrinə, amma dünyamız yalnız Afrika ölkələrindən ibarət deyil. Burada digər ölkələr də var ki, onların xaricdən çox ciddi taxıldan asılılıqları var. Üçüncü məsələ hesab edirəm ki, burada Qarabağın bağlı məsələlərdir. Yəni bugün əvvəldə bəyanatlar verilmişdi. Azərbaycanın yanaşması odur ki, artıq biz 5 ilə razılaşmışıdıq. 5 ildən sonra Rusiya sülhməramları bu əraziləri tərk etməlidir. Və Rusiya Türkiyə görüşlərində bu məsələ barədə mən düşünürəm müzakirə aparılacaq. Əslində, reallıq odur ki, Rusiya bölgədən çıxmaq istəmir. Və eyni zamanda Rusiya bugün bölgədə, xüsusilə Qarabağda bir sıra proseslərdə iştirak edir. Və Rusiya sülhməramlı kontingentində artıq bugün üzərinə düşən missiyanı yerinə yetirmir. Bu məsələ var. Və eyni zamanda Zəngəzur dəhlizinin açılması Türkiyə üçün çox önəmlidir. Yəni bununla bağlı addımların atılması da geniş şəkildə müzakirə olunacaq. Əlbəttə, indi burada yəni başqa məsələlər də var. Mən hesab edirəm, ən önəmli məsələlər bunlardır. Yəni burada iqtisadi, ticari, kənd təsərrüfü sahəsində də əməkdaşlığının bağlı geniş müzakirələr aparılacaq. Çünki bugün Türkiyənin ixracatında Rusiya önəmli yerlərdən birini tutur. Həm turizm sahəsində, həm kənd təsərrüfatı məhsulları ixracı sahəsində, tekstil sahəsində və digər sahələrdə də bu istiqamətdə müxtəlif müzakirələr aparılacaq. Qarabağda yəni bu müzakirələrdən sonra Qarabağla bağlı biz yəni Qarabağdakı hadisələrlə bağlı bir irəliləyiş olacaq mı? Məsələn, orada deyək ki, biz yəni həm danışıqlar masasında, həm də müxtəlif vasitələrlə hər halda o separatçıların oradan çıxarılması üçün təzyiqlərimizi gücləndiririk. Onlar üçün bir halqa daralıb. Yəni ki, onlar da hiss edir ki, bu halqa günü keçdikcə daha da daralır. Yəni, onlara verilən vaxt artıq bitmək üzrədir. Orada da bir qərarsızlıq var separatçılar arasında, həm rəhbərlik arasında, həm Ermənistan rəhbərliyi ilə separatçılar arasında bir anlaşılmazlıq var, qərarsızlıq var. Sanki nə edəcəklərini bilmirlər. Yox, burada kifayət qədər mürəkkəb bir proseslər gedir. Yəni, biz əvvəl də demişdik, Rusiya keçmiş münaqişənin tam həllində maraqlıdır. Nə üçün? Çünki Rusiya düşünür ki, bu tam həll olunarsa burada Rusiyaya ehtiyac qalmayacaq və Rusiyanın nüfuzu zəifləyəcək, Rusiyanın rolu zəifləyəcək. Ona görə burada Rusiya bu proseslərdə tam maraqlı deyil. Yəni biz Rusiyadan tam səmimi münasibət və bizi dəstəkləyən münasibət gözləməyimiz sadəlövlük olar. Çünki Rusiya
özü moderator olmaq istəyir və istəyir ki, münaqişə sona kimi həll olunmaz. Çünki həll olduqda Rusiya ehtiyac olmayacaq. Bugün yani separatçıların oranı tərk etməsi əslində düşündürücüdür. Bir tərəfdən yaxşıdır, amma bir tərəfdən də mənim gördüyüm odur ki, Qarabağ erməniləri uşaqları, qadınları Qarabağdan çıxarırlar. Və görünən məsələlərdən biri odur ki, sanki orada da yəni müəyyən proseslər gedir və separatçılar, revanşist qüvvələr yeni müharibəyə hazırlaşırlar. Əlbəttə ki, biz çalışırıq ki, bu münasibətləri sülh yolu ilə həll edək, danışıqlar masasında oturaraq həll edək, amma bilirsiniz ki, bu yaxınlarda mətbuatda da getdi ki, həm Rusiyanın ora göndərdiyi agent və bir müddətdir Vardanyan Qarabağdakı oturub, onunla Arayik arasında müəyyən məsələlərdə fikir ayrılığı var. Yəni, bugün artıq Qarabağ erməniləri iki yerə bölünüb, bir hissəsi Azərbaycandan danışıqlara gəlməkdə maraqlıdır, ola bilər növbəti günlərdə gəlsinlər. Amma daxildəki separatçılar, Vardanyan və burada digərləri bu prosesə mane olmaq istəyirlər. Və burada da əlbəttə ki, Ermənistanın daxilində müəyyən qüvvələrin, Fransanın, Qərbin və bir sıra dövlətlərin də müəyyən rolu var. Və biz də bunların hamısını bilirik, biz prosesləri izləyirik və əgər elə bir hal baş verərsə də Azərbaycan çox qəti formada, çox dəqiqliklə bu proseslərin qarşısını alacaq. Bir də Ceyhun müəllim, bu Qarabağdakı ermənilərlə, erməni icması ilə danışıqlar məsələsi də son vaxtlar gündəmdədir. Tez-tez xəbərlər yayılır ki, bu görüş olacaq. Bir müddət öncə deyirlər, Bolqarıstanda bu görüş başlatacaq. Sonra dedilər, Yevlaqda ən son Bərdədə keçiləcək ehtimalı var idi. Amma hər halda bu görüşlərin heç biri olmadı. Amma yenə də Azərbaycan dəfələrlə çağırış etmişdi bu diyaloğa. Hər halda bu görüş baş tutarsa, buradan bir gözlənti var mı? Yəni, qarşı tərəf üçün? Yəni, bilirsiniz burada məsələ necədir? Biz... Onlara nə qədər etibar eləmək var? Yox, indi etibar eləmək, yəni məsələsi necədir? Biz bəzən bu proseslərə bizim bəzi insanlarımız çox belə səthi yanaşırlar. Bu çox ağır bir yoldur. İncə bir yoldur. Yəni, bunların hamısı olmalıdır. Nə üçün olmalıdır? Yəni, bəzən indi deyirlər, o mənim nə yadıma düşür. Paşinyan Şuşada gəlib rəqs ediyəndə o bəziləri düşmüşdü meydana, vur komandir, vur komandir, hücum edək, vuraq, dağdaq, Paşinyan öldürə. Cənab Prezident 2020-ci ildə göstərdi ki, həqiqətən də çox uzaq görən bir taktikanı qurubdur. İndi də burada, yəni, müharibə etmək, xan kəndinə daxil olmaq, bunlar bizim üçün çox asan bir məsələdir. Yəni, bu məsələlərdə biz beynəlxalq rəyi, beynəlxalq təpkiləri, beynəlxalq təzyiqləri nəzər almalıyıq. Yəni, burada məsələ odur ki, biz iddiam olunuruq, baxın, bu 1-2 ay, 3 ay nə qədər gərgin keçir. Mən həmişə deyirəm, bunu əvvəl də deyim ki, biz 30 ildə Naxçıvana gedə bilmirik, quru sərhədi bağlıdır. Haradaydı bu Belçika, Lüksemburg, Fransa, biri desin də, İndi bu neçə gündə ermənilər Qarabağdan Ermənistandan Qarabağa rahat gəlirlər, gedirlər, müşahidə edirik, yoxluyuruq, dəstək oluruq. Amma bütün dünya düşüb bizim üstümüzdəki orada humanitar böhran yaşandı. Və o mənada, anlamda, yəni bu görüşlər olmalıdır ki, biz bütün dünyaya həm də göstəririk ki, biz hazırıq buna. Biz dəvət edirik onlara, gəlsinlər görüşə. Görüşəcəyik, müəyyən məsələləri müzakirə edəcəyik, anlaşarıq. Lap yaxşı. Anlaşmayacaqsa, əlbəttə ən son halda variant antiterror əməliyyatıdır və müharibədir. Bu hər zaman var. Amma biz bugün, yəni bu qədər təpkilərin, bu qədər təzyiq cəhdlərinin fonunda müxtəlif cəbhələri aça bilmərik. Yəni, baxın, BMT səviyyəsində, indi Avropa Şurası səviyyəsində qaldırmağa çalışırlar və s. Ona görə bu görüşlər, yəni, önəmlidir və görüşlərdə də, yəni, biz müəyyən müzakirələr aparacaq, yəni, düşünürəm ki, hər halda biz arzuluyuruq ki, proseslər
danışıqlar yolu ilə həll olunsun. Amma danışıqlar yolu ilə həll olunmazsa, təxribatlar davam edərsə, qarşı durmalar davam edərsə, əlbəttə biz çox sərt şəkildə də buna öz cavabımızı bir mənalı olaraq verəcəyik. Yəni bu bunun üçün yəni heç kim narahat olmasın. İndi o biz niyə girmirik, niyə etmirik, niyə onu etmirik, niyə başlamırıq? Ya bunlar elə asan bir məsələ deyil. Yəni deyirəm, yəni o 2020-ci ildə pandemiya var idi. Amerika'da vəziyyət fərqli idi, dünyada vəziyyət fərqli idi. İndiki dövrdə bu dəqiqə biz birdən-birə bütün o heç nəyə gözə almayaraq bütün dövlətləri, bütün beynəlxalq təşkilatları qarşımıza ala bilmərik. Bu ustalıqla mərhələli şəkildə bax görüşdük, müzakirə elədik, nəticə olmadı, tələblərimizi sürdük, olmadı. Əsaslandırandan sonra digər məsələlər artıq gündəmə gəlir və biz orada nə isə edə bilərik. Cəmil müəllim, ermənilər yəni artıq 44 günlük savaşdan 3 il bir zaman keçir. Onlar hər vəçlə ya da müxtəlif bəhanələrlə ya da maneələrlə sülh prosesini əngəlləyirlər. Danışıqlar getsə də əhəmiyyət bir yerə irəliləyiş yoxdur. Bundan başqa Xankəndində müxtəlif təxribatlar törədirlər, deyək ki, aksiyalar keçirlər, yolu bağlayırlar, sərhəddə gərginlik, ya da müxtəlif deyək ki, məsələn, humanitar böhran, blokada, yəni bütün bunları hətta BMT-yə də daşıdılar. Yəni artıq baş verənlərdən sonra belə bir sual yaranır ki, görünür onlar sülh istəmir ya da bu prosesi uzatmaqla onlar nəyə nail olmaq istəyir və yaxud da onlar üçün son şans nədir, o son ümid nədir, nəyi gözləyirlər? Burada demək bir neçə amil var. Birinci amil Ermənistanın daxilindəki vəziyyətdir. Yəni Ermənistan cəmiyyətinin hamısı sülhə hazır deyil. Yəni Paşinyan üçün də bununla bağlı qərar qəbul etmək o qədər də asan bir iş deyil. Yəni kifayət qədər revanşist qüvvələr var, kifayət qədər müxalifət bu məsələlərlə bağlı fəal formada etirazlarını bildirir. Bu amil və eyni zamanda təəssüf ki, Ermənistanda belə bir fikir var ki, onlar vaxt udmalıdırlar. Yəni, əgər vaxt uda bilsələr, zamanla Azərbaycanın qərbin enerji təhlükəsizliyində rolu azalacaq. Zamanla onlar Azərbaycanı zəiflədə biləcəklər və hansısa bir döyüşlər keçirərək də nə isə bizdən işğal edərək müharibədə üstünlüyü əldə edə biləcəklər. Bu amildir. Üçüncü amil isə burada mən düşünürəm bizə ən çox burada mane olan amillərdən biri regional güclərin fəaliyyətidir. Yəni Fransa kimi dövlətin regiona burnunu soxmağa cəhd etməsi və ayrı-ayrı dövlətlərin bölgədə marağına toxuşmasıdır. Yəni bugün Ermənistan görür ki, o haqsız iddia irəli sürür və o iddia dəstəklənir. Terrorla məşğuldur, dəstəklənir. Yalan danışır, dəstəklənir. Və bütün bunlar Ermənistanı təşviq edir, sövq edir ki, onlar bu kimi məsələlərdə yəni fərqli mövqələri nümayiş etdirsinlər. Ona görə burada əsas amil zaman udmaqdır. Hansısa dövlətin öz marağını bölgədə həyata keçirməkdir. Və əlbəttə ki, onlar Ermənistanı özləri üçün bölgədə əsas demək bir dövlət kimi görürlər və Ermənistan vasitəsilə də Azərbaycana, Türkiyəyə, ayrı-ayrı dövlətlərə təzyiq etməyə çalışırlar. Bir də Qarabağı tərk edən bir müddət öncə Rusiya pasport daşıyan ermənilər də artıq tərk eləyir. Onun arxasında mülki əhali arasında gedənlər də var. Ola bilərmi ki, bu mülki əhalinin arasında oradakı terrorçular da paltarlarını dəyişib, mülki paltar yenib çıxıb getsinlər? Bu proses baş verməyə gözlənir. Əslində bilirsiniz, baş prokurorluq bu günlərdə bir məlumat yaydı. Yəni bir erməni Qarabağda yaşayan videolarla falanla bağlı. Yəni burada gedənlər xüsusilə də Rusiya pasportu ala və Qarabağa Ruski Mir Donbası, Xarkovu və o bölgədə baş verən prosesləri bizim bölgəmizdə həyata keçirmək istəyən şəxslərdir, əsasən. Yəni, bilirsiniz ki, onlar artıq bu ərazində
tərk edirlər və onlar bilirlər ki, artıq anlayırlar ki, onlar burada öz məqsədlərini həyata keçirə bilməyəcək. Yəni, separatizmin daha da alovlandırılması, nifaqın, ədavətin gücləndirilməsi yönündə onların fəaliyyətinə imkan verilməyəcək. Onlar bunu gözəl bilirlər. Və bildiklərinə görə də belə bir bu bölgəni tərk edirlər. Əslində, bu bizim elə aylar öncə, günlər öncə söylədiyimiz məsələyə gəlir ki, burada Rusiyadan da gəlib sırf separatizmlə məşğul olan və insanlar var ki, burada bu proseslərdə fəal şəkildə iştirak edirlər. Qaldı ki, o terror törədən, Azərbaycana qarşı müharibədə fəal iştirak edən şəxslər, onların hər biri öz cəzasını alacaq. O Vaqif ki var biz tutdu, o heç bağalına gəlməz ki, belə bir hadisə baş versin. Onların hər biri mütləq bu formada tutulub Azərbaycana təhvil verəcək. İstər Rusiyada olsun, istər Ermənistanda olsun, istər Qarabağda olsun, bu zaman işidir. Və bir də orada hamısı onlar qeydiyyatdan keçirlər, biz onları izləyirik, baxırıq. Yəni, indi bəzən cəmiyyətdə də müzakirə olunur. Hər bir terrorçu, hər bir separatçı, hər bir Azərbaycanlının qanında əli olan erməni ilə bağlı addımlar atılacaq. Siyahlar var, Vaqif birinci və sonuncu deyil. Davamı olacaq. Sadəcə zamana ehtiyac var. Aynen. Cənim əm, bizə ayrılan efir vaxtı yekunlaşmaq üzrədir. Bəlkə son olaraq hansısa biz mövzuya toxunmadıq, üzərindən keçdik. Məncə biz çox məsələlərə toxunduq, amma mən buradan fürsətdən istifadə edib elə vətəndaşlarımıza da müraciət etmək istəyirəm ki, yəni vətəndaşlarımız da çox diqqətli olmalıdırlar. Yəni bəzən çox yanlış məlumatlar yayılır, bilgilər yayılır, bəzən xaricdən bu informasiyalar məqsədli ötürülür. İnsanlarımız bilsinlər ki, dövlətimiz Qarabağın bütövlükdə Azərbaycana qaytarılması, ölkə vətəndaşlarımızın ora qaytarılması, cinayətkarların cəzalandırılması üçün bütün addımları atır. Yəni, biz biraz səbirli olmalıyıq, biz tələsməməliyik, biz doğru, sağlam qərarlar qəbul etməliyik ki, qələbəmizi sona kimi tamamlayaq. Ona görə burada həm bizim ekspertlərimizin, həm vətəndaşlarımızın da üzərinə böyük bir məsuliyyət düşür ki, onlar məsələlərdə dövlətin yanında olsunlar. Birliyimizi qoruyaq, həmrəliyimizi qoruyaq. Aynen. Zeynəl Hanım, biz sizə təşəkkür edirik. Sağ olun, vaxtı ayrılığınız üçün, studiyamıza gəldiniz üçün. Minnətdar. Dəyərli izləyicilər, bir daha xatırladım ki, siz Səs televiziyasına gündəmə baxırdınız. Həm söhbətimiz isə Milli Məclisin deputatı Ceyhun Məmmədov idi. Sağ olun, sağ olmaqda olun.